hoş gelmişsiniz, sefa getirmişsiniz. Siz artık Noruz Bayramını getirdiniz indiden. Mikrofon vermeyelim. Mikrofonu götürün. Ha. Aha. Salamlayıram. Tanıyorsunuz birbirinizi? Aa, sağ ol, güzel. Sağ ol canım benim. Hamızı salamlayıram. Aha. Ben çok şadam ki bu verilişe geldim. Aha. Siz başta olmağına, kanalı rəhbəri başta olmağına, yani Elgizə İzlə verilişinin çok teşekkür ederim sonsuza kadar. Yani siz beni kabul elədiniz ve bu güzel doktorumu tanıdım, Sevinç doktorumu. Beni çok güzel, yani temennasız ve artıqlamasıyla her şey... Yani evet. Hayata keçirdi. Saç dökülürdü. Saç dökülürdü. Sonra saçı dökülürdü. İndi dökülür saçı. Hayır, hayır. Artık dökülür. Özü, doktor özü. Aha, doktor özü mənə şey elədi ki, hədiyyə elədi ki, gözümüzün üstünü de altını da. Hə, gözü bu vəziyyətdir. Əvvəlki şəkillərinə baxırıq, çox çətin bir göz idi. Deyim ki, nəyə görə? Çünki bunu Elgiz bəy çoxu eləyəndə nə edir? Səhv edirlər. Dərini artıq kəssən, göz açıq qalır, ağı görsə nə bilir. Üstünü çox kəssəz, göz yenə açıq qala bilir. Amma gördüyünüz kimi, üzünüzü çevirin kameraya. Elə yaxşı etmişik ki, nə aşağıda çox, dərə çox artıq götürülüb, göz də açıq qalmayıb, göz üstü də. Xanımda bir problem də mən hiss elədim. Əslində sonra deyəcəydim, zob çıxdı sizdə, yoxsa nəyinə? Çünki sol gözündə egzoftalm vardı, Graves sindromu, mən elə başa düşdüm, bəlkə də Graves sindromdur. Onu da hiss elədik ki, orada biraz gözündə önə, amma çox gözəl görünür. Maşallah. Sizin adınıza çox sizə sevindim, çox, yaxşı teşekkür bildirirəm. Buyurun, çok bu hədiyyəmi alın. Bu, bu öz özümüzün el işimizdir yani. Çok sağ olun. Doğuşumdan anası illərin kitabxana müdürəsi olub. Neçə illərlə. 80 yaşı var. 82 yaşı var. Mənə deyib ki, xəbər göndər ki, Elgiz mənə konfet göndərsin. Elgizdən deyir, mən o konfetdən istəyirəm. Qurbandır. Ona Azə xanım, çox sağ olun, arzu şirin olsun, çox sağ olun. Bir de Lalə xanım, saçlarınız necədir? Salona gidib deyiblər ki, əməl var saçınız çıxır. Saçın dibindən artıq saçlar çıxır, bəli. Heç bir dərə də tökülmür yani. Qalınlaşıb, çox sağ olun. Kökücərə etdik, kökücərə proseduru etdik saçlarına. Göz üstü və göz altı blefaroplastika, gözünüzün altında və üstündə də yırtıqlar var idi, onları da çıxarmışıq. Çox sağ olun, əlləriniz ağırmasın, əllərinizə sağlıq. Çox sağ olun. Çox sağ olun. Və deyir ki, mən mahnı oxumaq istəyirəm. Kimə həsrəsiniz, mənə həsrəsiniz, yoxsa həkimə? Hamınıza, başlayın həkimim olmağına. Həkimə həsrəsiniz, buyur. Ay qız gəzmə aralı, könlüm səndən yaralı. Ay kız gezme aralı, gönlüm senden yaralı, ellerine kurbanam, Azerbaycan maralı, gözlerine heyranam, Azerbaycan maralı. Sen bulak üstte gezende kıyıracı bakıp gülen gördüm o boğaz yerleyecek o şeyle. Atasının meydi kışada diye. Aldın sebri kararımı Azerbaycan maralı. Aldın sebri kararımı Azerbaycan maralı. Əla, teşekkürler, çok sağ olun. Çok sağ olun, hamıza, demek, aksiyamızın növbəti qəhrəmanı bu xanım oldu. Çoxdan da toylara getmir. Mən sizə deyim, indi bəzilər deyəcək ki, elə də deyirlər, Kərim üçün deyirlər, ondan sonra, ay balam, cəmat indi həkim bizdəndir. Amma digər məsələlər var, onların da, onlar özləri həyata keçirirlər. Bu qadın... Müğənni olsun, müğənni. Elə bilər, müğənnisən, hə, milyardım var, milyonum var. Vallahi elə deyil. Yaşayın. Bir şey deyim əslində. Əslində, maddiyyat baxma bir yana, onlar əlbəttə ki, biz onlara hörmət edirik. Amma mən sizə deyim, adi insanlardan bura çıxan çox olub, düzdür. Bəli. Kömək də etmişik, gəlib layiqincə, heç biz sonra görmürük onları. Amma müğənnilərdir, tanınmış insanlardır, o insanlar onu unutmur.
Hər dəfəsində gəlir, göstərir elə. Mən əməyimi göstərə bilmirəm burada. Məsələn, keçən neçə dənə xəstələr olub. Biri deyir ki, uzaqdayam, biri deyir gözüm şişib, biri deyir nə. Sonra da 2 ay sonra, 3 ay sonra mən o də insanları incitmək istəmirəm. Yandım, töküldüm. O xariqa, şeylər çox bahalıdır. Xariqa 10 min pul qoydu bir qadının üstündə. Yadınızdadır, o qadın necə dəyişdi? İndi oturur, artıq olub axı bütün əməyə. Bəli, bəli. Ərim qoyum. Mən ona nə deyirsən? Mən ona deyirəm, o qadın. Axırca belə bilirsiniz, deyir, mənim hələ üzüm tam hazır deyil, tam hazır oldu. Nə danıyın, niyə sənin üzvə? 20-25 yaş biz sənin cavandaşmışsın. Elgiz bəy, onu niyə deyirsən? Mən ona görə deyirəm ki, müqavilə bağlamaq lazımdır ki, əgər siz, birincisi, xalq görsün, cəmaat görsün ki, bəlam, bunu götürdülər. Mehriban xanımı götürdük. Xalq nə bilir ki, Lalə xanımı. Lalə xanımı götürdük. Burada danışdıq, təmənnasız, aksiyamızın iştirakçısı, düzdürmü? Yola saldı. Cəmaat fikirləşir ki, ay bəlam, bunlar bir-bir bu adamları götürürlər. Bəlkə də Allah bilir, yalandadır. Yalandadırlar, aldadırlar. Və heç olmasa gəl bir xalq görsün də, qoy görsün, necə Lalə xanım gəldi? Bilirsiniz, bizim işimiz də elədir ki, bu 2-3 ay sonra daha gözəl olacaq. Bilirəm, 2-3 ay daha lap ceyran kimi olacaq. Kəndən bir xanım götürmüşdük, ona o boyda biz şeyləri elədik, üzünü elədik. O sonra bizə bir minnət də qoydu, gəlib ortaya da çıxmadı. Ona görə incimiyin bizdən. Yəni, biz indi onsuz aksiyada kim iştirak edir, biz onlara kömək edirik artıqlaması ilə. Amma bu insanlar da bizə o qədər dəstək olur ki, onlar siz kömək olur ki, biz işimizi göstərək, siz görəsiniz ki, gözünün altında problem olanda kimə gedəsiniz? Üzünüzdə problem olanda hara gedəsiniz? Kərim zəhmət olmasa? Kərim də bəli. Dua edirik. Birazdan yatacaq kəndim. Hər şey yaxşıdır. Diplomatikimizi də göstərim. Hazırlanmışıq. Bu da bizim diplomatik. Nə edəcək? Qarnında bilirik ki, Kərim onsuz da fitdir. Maşallah. Sadəcə biraz bəzi yağlar var ki, onlar idmanla getir. Biz də onu lipomatik 7D cihazı ilə götürəcəyik. Həm dəri sallanması olmayacaq, həm də spartinli görünüm verəcək. Görünüm verməyə də çox ehtiyac yoxdur. Çünki öz bədən quruluşu yaxşıdır, diastazı yoxdur. Aha, bu şəkildə oldu. İnşallah indi yerini alsın hər şey. Kərim gələcək verilişimizə, onu da baxacaq görək. Kökücəyrələri tətbiq edirik. Kökücəyrələr. Bu kökücəyrədir, düzdür. Rəngini görürsünüz dostlar. Bax, rəngi belə olmalı. Bəli, burada da gətirmişəm. Qırmızı rəngdə olan. Əllər üstə də gəlir. Bir də bizə çoxlu suallar gəlirdi. Deyirlər, kökücəyrə narkozla olur. Çünki biz Kərimə qarın lipasaksiyası da etdik. Ona görə narkozdaydı. Yoxsa kökücəyrə narkozla deyil. İndi ayıb, amma narkozla oldu, bəli. Çünki biz... Qarında ne inədiniz ki? Qarnına düzləşdirdik. Burada piyləri vardı, mədəsi qarnı. İndi dümdüz fit qarnı var. Kərimə qarın vardı. Var idi, var idi. Görürsünüz, var imiş. Sonra, əvvəl sonra edəcəyik onda. İnşallah. Kərimin üzünə, boynuna, əllərinə kökücəyri etdik. Bir də xüsusi bir metodla nə etdik? Bu yağı nano yağ şəklinə aldıq. Qırışlarını açdıq, həm də dolğu müəyyən batıqlar vardı, onları aradan götürdük, kökücəyri ilə birləşdirdikdə bilirik ki, ömürlük dolğu effekti alınır. Amma belə yağ dolğu etdikdə o 3 il ərzində sorulur, gedir. Biz kökücəyri ilə birləşdirdik, həm cavanlaşdırdıq, həm üzündə çox böyük dəyişim var, gözaltı çökəklikləri getdi. Əlləri isə mükəmməldir, indi göstərəcək, vermişdim rəsim. Öncədən çox damarlı bir əli var idi, sonrasında görüntü çox gözəldir. Bizə müraciət edə bilərlər, kimlər? Kökücəyrənə, bax, kökücəyrənin bütün növləri var bizdə. İstər sümü iliyindən alınan, istər yağdan alınan kökücəyrələr, egzosomlar var. Bunlarla nə edirik? Həm cavanlaşdırırıq, həm sağlamlığınıza qovuşdururuq. Cavanlaşdırma prosedurları gördünüz üz nahiyyəsində. Qırışlardır, ləkələrdir, sallanmalardır. Amma bəzən gəlirlər sallama çox olduqda mən onlara üzgərmə edirəm. Yəni, üzgərmə əməliyyatları da olur bizdə. Sonra dolğu effekti istəyən xanımlar bizə müraciət edə bilir. Alt-üst blefaroplastiki edirik, hansı ki yırtıqlar var, sallanmalı torbalar var, gözaltı qaralmaları var. Bundan başqa oynaq xəstəliklərində bilirsiniz ki, kökücəyrənin əməliyyatsız müalicəsi aparılır. Bilirsiniz necədir? Bizdə kosmetoloji konsultasiyalar pulsuzdur. Siz gəlirsiniz, mən sizə saçdan dırnağa kimi baxıram və mən sizə deyirəm, sizin hansı nahiyyənizə nə etsək daha yaxşı olar. Oynaq problemində də siz bizə müraciət etdiyiniz zaman mən sizə
məsləhət görürəm, siz əməliyyata geçsəniz yaxşı olar, yoxsa kök ciri sizə fayda verər. Oynaq xəstəliklərində də əsasən artrozlar bizə müraciət edir və bel yırtıqlarının əməliyyatsız müalicələri də kök ciri ilə mümkündür. Çox bir güzel. Də plastik cərrah bilirsiniz, plastik cərrah bütün əməliyyatları edirik. Instagram adresimizdən də istəyirəm ki, nömrəni gətirin, zəhmət olsun ekrana yazın. 050-309-77-87 050-309-77-87 Könül xanım sağ olsun. International International Medical Center 1 aksiyalarımızda iştirak edən insanlar demək orada hamısı qəbul olunur. O cümlədən də qəbulun üzrə baxış. Növbəti, növbəti bizim pasientimiz inşallah Zahidə Günəş olacaq. İkinci gün inşallah Zahidə xanımı üzünə kök hüceyrə və alt üst blefara plastik olacaq. Bir de beden şekillendirme edeceğim. Bir Allah şahitti ki, Allah şahitti ki, tamaşaçılar mənim ümumiyyətcə izləyicim çoxdur. Düşünərlər ki, biz danışıb gəlmişik. Bir balamın canına and olsun burada danışıldı. Ay, yani bilmirdim. Kimle danışacağız? Yok. Yani ben aziz dostum. Elgizimin yanına gelmiştim. Ellerine de edeceğim ben. Bak kimle danıştı? Evvel ben de sizin kimiydim. Ümumiyyətlə kimle danıştı? Kimle dedi? Biz onları beynimize salsaq, ondan sonra hayat tərzimizde bu meseleleri önemlesek, onda biz elə oturaq hamımız evdə. Heç kimin, heç bir sözünü vecinə almayacaqsın. Məsələ ondadır ki, yaşamaq istəyirsənsə, həyatını yaşamaq istəyirsənsə, hər kəs etsin, özünə baxsın, öz ətrafına baxsın, özünə baxsın. Ondan sonra başqasını, necə deyərlər, başlasın müzakirə eləməyə. Kim nə deyir? Sən yaxşı ol, doğru yolda ol, insan ol, işimi gör, sənətinlə məşğul ol, qalasını, qalanını bırax Allaha. Allah sözünün canı nədir? Heç kəsinə razılaşmırdım. Burada gəldim artıq. Gözəl bir mağdur oxu, buranın aurasına da hamı elə deyir. Egiz bəy, mənim Zahidə xanıma sözüm var və o sözümü də tutacağım. İnşallah Zahidə xanımı fərqli görəcəksiniz. İnşallah alqışlayaq, mən bunu çox istəyirəm.